bütün dostlarımı buradan salamlayıram. Bu gözəl məkanı gördüm, çox mənə maraqlı gəldi. Hal-hazırda Bakıda yerləşən retro bir klub var. Avtoklub. Oradaydım, oranın çox mənzərəli bir gözəl yerdir. Və burada bir iki dənə şeyin şahidi oldum. Buradan Avropada yaşayan soydaşlarımıza və orada Azərbaycan anti-Azərbaycan qüvvəsi olan bəzi insanlara çatdırmaq istəyirəm ki, görün bizim Bakımızda nə gözəl tariximizi nə gözəl xatırlayırlar. Avropanın tarixi. Bax. Hava. Ha, bir gözəl bir məkandır. Hazırda biz gördüyümüz marka. Baxın. Avropadakılar. Bax. Ortuxan sağ, Temur sağ, zip bilirsiniz. Tural sağ. Baxın. Buna baxın. Gör nə gözəl bir şeydir. Tarix. Avropanın tarixi. Avtomobil tarixi Avropanın. Baxın. Tarixidir. Bax, Avropanın tarixi Bakıda. Gör nə gözəl buranı saxlayırlar. Kimsə fikirləşməsin ki, bura mənimdir, mənimdir. Sadəcə olaraq yanından keçirdim, xoşladım. Və Bakıda belə bir məkanlardan boldu. Bakı günü-gündən inkişaf edir. Bu inkişafın da səbəbkarı Cənab Prezidentimiz, Ali Baş Komandanımız İlham Əliyevdir. Allah ona ömür versin. Allah onu xalqımızın bizim üstümüzə nəsib eləməsin. İnşallah Qarabağ torpağında görüşənə qədər. Əziz dostlar, çox sağ olun.